Bugün UEFA Şampiyonlar Ligasında 1/4 finalın cavab oyunları başlayacak. Londondaki görüşdə Chelsea'ye 3-1 hesabı ilə qalib gələn Madrid Realı bu dəfə zadəganları Santiago Bernabeu'da qəbul edəcək. Cavab maçı ərəfəsində hər iki kollektivin heyətində itkilər var. Kral klubunda Eden Hazard və Isco zədəyə görə, Eder Militao isə sarı vərəqə limitini keçdiyinə görə komandaya kömək edə bilməyəcək. Chelsea'ye gəldikdə Romelu Lukaku, Ben Chilwell, Callum Hudson-Odoi və Ross Barkley zədəli olduqları üçün meydana çıxmayacaqlar. Bakı vaxtı ilə saat 23-də başlayacaq oyunu Polşalı referi Simon Martinyak idarə edəcək. Gecənin digər maçı Münhendə keçiriləcək. Bavariya 0-1 hesabı ilə uduzduğu ilk görüşün revanşında Villarreal'la yüz-yüzə gələcək. Rekordmeisterin heyətində Şupo-Moting, Tolisso və Züle zədəyə görə Allianz Arena'daki qarşılaşmanı buraxırlar. Villarreal'da isə əsas itki Alberto Moreno'nun yoxluğudur. Slovenyalı hakim Slavko Vinčić'in idarə edəcəyi oyun saat 23-də start götürəcək.